Hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər, tələbələr, şagirdlər. Bizim bugünkü dərsimiz geyimin bədii layihələndirməsi modulundan insan bədəninin proporsiyaları və onun kanunlarıdır. İnsan bədəninin ayrı-ayrı hissələrinin bir-biri ilə və onların bədəninin uzunluğu ilə qarşılıqlı əlaqələri insan bədəninin proporsiyaları adlanır. Biz indi müxtəlif tipə sahib olan bədən proporsiyalarına baxacağıq. Siz burada 3 tip görürsünüz. Birincisi, deməli, dolichomorf, ikincisi mezomorf, üçüncüsü isə biohomorf tipli bədən quruluşudur. Dolichomorflu tipə nisbətən az enli çiyin və çanaq, gödək gövdə və uzun ayaqlar aiddir. Biohomorflu tipə isə nisbətən enli və uzun gövdə, qısa ayaqlar aiddir. Mezomorflu tip isə bu iki tipin birləşməsindən, yəni nəzərən birləşməsindən əmələ gələn proporsiya tipidir. İndi isə gəlin baxaq, kanun və modul nədir? Kanun sadə rəqəmlərin qarşılıqlı əlaqəsindən ibarət olan və ideal qəbul edilən insan bədəni proporsiyalarında olan qanuna uyğunluqdur. Bizə lazım olan, yəni bizim keçdiyimiz bu qanuna uyğunluğu, kanunu qurmaq üçün ölçü vahidi lazımdır. Ölçü vahidi də modul adlanır. Biz ölçü vahidini nə götürəcəyik? Baxın, bir baş hündürlüyü, yəni insanda başın hündürlüyü nə qədərdirsə, kanunun modulu, yəni ölçü vahidi, onun hündürlüyü götürülür. Gəlin baxaq, uca boylu qadın fiqurunda proporsiyalar necə hissələrə ayırırıq. 8 hissəyə bölürük. Birinci hissə baş, ikinci hissə çənədən döş xəttinə qədər olan məsafə, üçüncü hissə döş xəttindən göbəyə qədər olan proporsiya, dördüncü hissə göbəkdən ayaqların qovşaq yerinə qədər olan hissə, beşinci qovşaq yerindən budun ortasına qədər, altıncı budun ortasından dizin aşağı sərhəddinə qədər, 7 dizin aşağı sərhəddindən baldırın ortasına qədər, 8 isə topuqdan ayağın altına qədər olan hissədir. Bizim ayırdığımız proporsiyalar, ayırdığımız bədən, deməli, uca boylu bir qadının fiqurası idi. İnsanlarda, yəni yaş həddinə görə müxtəlif cür olur. Məsəl üçün, yeni doğulmuş uşaqlarda onların başı bədən uzunluğunun 25%-ni, ayağının uzunluğu isə 33%-ni təşkil edir. Yaşlılarda isə baş bədən uzunluğunun 14%-ni, ayağın uzunluğu isə 53%-ni təşkil edir. Uşaqlarda isə bu tamamilə fərqlidir. Uşaqlar böyüdükcə yaş qruplarına görə onların bədən quruluşlarının parametrləri təbii ki, dəyişir. Və hər yaş qrupuna uyğun olan eskizi biz modeli çəkmək üçün əvvəlcə uşağın yaş həddini təyin etməliyik. Bildiyiniz kimi, bədən quruluşunun mütənasibliyində modul nə götürülürdü? Baş götürülürdü. Uşaq fiqurunda da, deməli, gövdə, ayaq, baş və qolların ölçüsü bunlara görə 5 qrupa ayrılır. Hər bir yaş qrupunun da özünə məxsus ölçü mütənasibliyi var. Bu yaş qrupları hansılardır? Birinci yaş qrupu 3 yaşına qədər olan uşaqlardır. İkinci yaş qrupu 7 yaşına qədər olan uşaqlardır. Üçüncü yaş qrupu 11 yaşına qədər olan uşaqlardır. Dördüncü yaş qrupu 11-14 yaş arası olanlardır. Beşinci yaş qrupu isə 14-16 yaş arası olanlardır. Birinci yaş qrupunda qeyd elədik ki, 3 yaşına qədər olan uşaqların yaş qrupudur. Baxın, birinci yaş qrupunda 4,5 proporsiya ayrılır. Baş, gövdə, dizlər, ayaqlar və pəncə. İkinci yaş qrupunda isə bədən proporsiyası 5 və 5,5 hissəyə ayrılır. Baş, bel nahiyəsi, addım xətti, diz xətti, ayaqlar və pəncələr. Üçüncü yaş qrupu qeyd eləmişdik, 11 yaşa qədər olan uşaqların yaş qrupudur. Burada isə 6 proporsiya ayrılır. Baş, sinə xətti, çanaq xətti, dizdən yuxarı xətt, baldırın yarısı və pəncə. Dördüncü yaş qrupunda isə 11-14 yaş aralığı uşaqların yaş qrupudur. Burada 7 proporsiyaya ayrılır. Yəni böyük insanların proporsiyasına uyğundur artıq, yaxınlaşır. Baş, sinə xətti,
Daha sonra qarnın ortasına qədər olan nahiyyə, çanaq xətti, diz xətti, baldır xətti və pəncələr. 6-cı qrup yaş həddində olan fiquranın mütənasibliyinə baxırıq. Bu demək olar ki, böyük insanın bədən proporsiyalarının bölünməsidir. 14-16 yaşlı uşaqların bədən fiquruna uyğundur bu. Burada da 7 hissədən ibarətdir. Sinə xətti, deməli baş, sinə xətti, daha sonra bel xətti, çanaq xətti, onda xətti, diz xətti, baldır və pəncə. Bədən proporsiyaları və kanunlar haqqında dərsimiz bu qədər. Əgər bəyəndinizsə, abunə olub videonu bəyənməyi unutmayın. Növbəti dərslərdə görüşmək ümidi ilə.